Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. VUF 13 son sürətlə davam edir və xalq artisti Sibriz layihəsinin rəhbəri Emin Ağalarov ekskluziv olaraq Manşet Az xəbər portalına müsahibə verib. Müsahibə zamanı Emin Ağalarov Bakıda keçirilən Ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyası çərçivəsində Sibriz layihəsinə göstərilən maraqla bağlı danışıb. Həmçinin dünyanın müxtəlif ölkələrindən gələn liderlərin layihələ səfəri ilə bağlı da fikir bildirib. Sualın belə olub, bura gələn qonaqların ən çox diqqətini çəkən stetlərdən biri Sibriz oldu. Bu sizdə hansı təəssüratı yaradır? Emin Ağalarov belə cavab verib. Əlbəttə Sibriz milyon kvadrat kilometr ərazini əhatə edən böyük layihədir. Buna görə də stetimizin ən çox ziyarət olunması təbiidir. Tikintilərin sayı getdikcə artır və bu da insanlarda böyük maraq yaradır. Hazırda dünyanın növbəti sualındır. Hazırda dünyanın bir çox ölkələrinin liderləri Bakıya gəlib. VUF 13 forumunun Azərbaycan üçün əhəmiyyətini necə qiymətləndirirsiniz? Hesab edirəm ki, bu COP29-dan sonra ikinci böyük beynəlxalq tədbirdir. Bu həm ölkəmiz, həm də dünya miqyasında çox önəmli hadisədir. Bugün cənab prezident çıxışında layihəmizi Azərbaycan üçün əhəmiyyətli və vacib layihə kimi qeyd etdi. O həmçinin hər kəsə Sibrizdə gəlib görməyi tövsiyə etdi. Növbəti sualım isə xüsusilə liderlərin və xarici qonaqların Sibrizə səfəri gözlənilirmi deyə oldu və Emin Ağalarov belə cavab verdi. Bəli, bir çox liderlər, dövlət başçıları və həmin ölkələrin tikinti sahəsinin rəhbərləri bu həftə səfərləri planlaşdırılır Sibrizə. Biz onların hamısını qəbul edəcək və təcrübəmizi bölüşəcək, planlarımız barədə məlumat verəcək deyə xalq artisti Emin Ağalarov bildirib. Əziz dostlar, bir daha söyləyirəm, xalq artisti və Sibrizin rəhbəri Emin Ağalarov Manşet Az xəbər portalına ekskluziv müsahibə verib. Mən bunu sizin diqqətinizə çatdırdım və müsahibə hal-hazırda Manşet Az xəbər portalında yayımlanır.